xanımın qabağına. Bu xanım da qadastralını doldururdu. Heç kim onu. O da mənə eləsəydi, sadiq edim mən buna. Qardaş, mən neşərdim. Mən sizə şərtləndim. Bax siz burada doldururdunuz. Bu qoyma. Bu adam bu idi. Mən də Andis ölənlərin biri. Ölənlərimin görmə bu adam bu idi. Şərim mən. Ya da adam bu idi. Bu da bu nəyənə sürtdü? Bunu da saxlamışam sən. Gəl, o xanım da orada. Baba tanım. Hamısı kimin adı deyəsə baxmamışam indiyə kimi də. Hüseynov aydın Nasırovla. Ancaq buna doldurdular. İmkan olsaydı 5 gündə doldurardılar. Baba bir. Baba tanım. Baba bir. Tut bu bir. Elçi də salıblar ki. Mən sizi satım. Video kamera çəkib sonra mı? Hə. Bu iki. Alı. Hüseynov aydın. Bunlar da məni seçici qoysaydı, mən bunu elədim. Bu üç. Bax, eyni imzalardı, eyni adamlardı. Qardaş, bu dörd. Tarmaq bilmir. Bu dörd. Bax, çək. Yala, bu dörd. Gözləmə. Hə, bu beş. Yəni, hələ çatdım və çatmasaydım, çox olacaq. Tut. Bu altı. Allah, ot yağmayasam, qutarmı. Düzdür mü? Bu 7. Bu 8. Danışdığına görə komissiya sədri Qarabağ qazısıdır. Düzdür sağ. Döyüşlərdə yoğun siz olmaq. Yağın ki, hə.